Biri sənə pislik elədi, lap belə necə pislik elədi? Sənin haqqın yoxdur, onun barədə pis danışasan. İndi gəl döz buna. Haqqın yoxdur da danışasan, olmaz, qadağandır. Axı, mənim ürəyim partlayır, o mənə bu sözləri deyib, məsələ bunda, dözməlisən. Birdən qarşı-qarşıya çıxdın, üzünə də tənə vurmamalısın. İxtiyarın yoxdur, tənə vurasan. Axı, mən barədə fikirləri çaşdırır, qoy çaşdırsın. Sən qəribliyə dözməlisən. Biri tapılacaq sənin barəndə fikirləri səhv istiqamətə yönəltsin. Düzdür, bir hədd ola bilər ki, orada gərək özü müdafiə eləyəsən. Çünki haqqın özü sual altına alınır, amma o hər dəqiqə başı olmur. O nadir hallarda olur. Pislik eləyir, bağışla. Eybini ört. Bir o sənin pisliyini danışır, sən onu təriflə, sən onu xoş sözlər danış. Gör, nə boyda insan qəlb istəyir ki, bu halda yaşasın. İnsanlara dözsün. Belə bir dənə pislik eləyən kimi coşub özündən çıxmasın. Belə iman